Gürcüstanın ex-prezidenti Mixail Saakaşvili seçkinin nəticələrini tanımaqdan imtina edib. Bunu o, xalqa Facebook vasitəsilə müraciətində deyib. O, əhalini dinc vətəndaş itayətsizliyinə çağırıb. Ex-prezident Saakaşvili İvanışvilini murdar oligarx adlandırıb və onun bütün qanunları pozduğunu bildirib. Saakaşvili hökumətin oğru dünyasına, yardımlarına başvurduğunu bildirib. İvanışvilini daha Gürcüstanın legitim lideri olmadığını deyən Saakaşvili, cəmiyyətin seçkinin nəticəsini tanımaması gərəkdiyini söyləyib. O, müxalifətin dinc itayətsizlik aksiyalarına başlayacağını deyib. Saakaşvili polisi də xalqın yanında yer almağa çağırıb. O, həmçinin nə olursa olsun Gürcüstana geri dönəcəyini qeyd edib.